وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين أما بعد اتمنى الله سبحانه وتعالى جزاء السنة في كبار رسول الله ونحن مزد Bu gün danışmaq istədiyimiz ilki ism El Al Alim ismi barəsindədir. El Al Alim ismini Qurani-Kərimdə 150 yerdən çox e, yerdə keçir. Qurani-Kərimdə 150-dən çox yerdə keçir. Onlardan bəziləri bəzi ayələrdə Allah subhanu və təala buyurur ki: "Yəxluqu ma yəşaa və huval Alimul Qadir." O istədiyini yaradır, o biləndir qadirdir. Həmişə başqa ayədə və kafə billahi alimə u bilən olaraq Allah kifayət edər. Ezelike qadirul azizul alim. Bu qüdrətli bilən Allahın əzəli hökmündür. İnallaha semiun alim. Həqiqətən Allah, Allah eşidəndir və biləndir. Yəni alim isminin mənası onun ilmi zahiri, batini, gizində, aşkarda, göydə, yerdə keçmiş, gələcək və hazırkı hər bir şeyi, hər bir şeyi də onun elmi onları əhatə eləyir və ondan heç bir şey gizli deyil. Allah nə olubsa, onu bilir və nə olacaqsa, onu da bilir olmayanı da bilir və olsaydı necə olacaq onu da bilir. Və onun ilmi hər şeyi əhatə edib və o hər şeyi ayrı-ayrılıqda hesaba alıb. Quran-ı Kərimdə Allah Sübhana və Teala'nın elmliyinin, elminin nə qədər geniş olmasının bəyanı gəlib. Onun ilmi hər bir şeyi əhatə edib və həmçində Allah Sübhana və Teala elminin genişliği e, hakkında buyurur ki Kur'an-ı Kerim'de Âl-i İmran suresinin 80. ayetinde "Vesi'a Rabbî kulli şey'in 'indemâ efelâ Rabbim ilmin her şe'a hat etmiştir. Meğer düşünüp ibret almayacaksınız. Rabbena vesi'at kulli şey'ir rahmeten ve ilmen." Ey Rabbim, sen merhametin ve ilminle her şeyi ahat edersin. Ve hamsin Allah Taala ilminin her şeyi ə əhatə etməsi barəsində birinci elmin genişliyi barəsində danışdıq və ikinci isə elmin in hər şeyə əhatə etməsi barəsində bu ayə: "İnna Allaha immə ya'maluna muhit." Həqiqətən Allah onların nə etdiklərini əhatə edir. "Və kana və kana Allahu bi kulli şey'in muhita." Allah hər şeyi əhatə edir. Və Allah subhanəhu və təala-nın elmi əzində e, olanı aşkarda olanı e, qeybdə və görünən hər bir şey onu onun elmi onları əhatə eləyir. Nəzəhəllah subhanu və təala. Borucə rəbbənə innə ta'lema ma <coughs> nukhfi və ma'nən və ma yəxfa 'anəllahi min şey'in vələ min şey'in, və şeyin fil-ardı vələ fis-səmā. Ey rəbbimiz, sən bizim nəyi gizli saxladığımızı və nəyi aşkara çıxartdığımızı bilirsən. Nə yerdə, nə də göydə heç bir şey Allahdan gizli qalmaz. Və həmsə Allah subhanu teala buyurur ki: "Yə'lemu kha'inata al-a'yun wa ma tukhfi as-sudur." Allah gözlərin xaincəsinə, xaincəsinə baxışını, kökslərin nələr gizlətdiyini bilir. Və bu kimayələr Qurani-Kərimdə çoxdur. Allah subhanu tealanın elmi, elminin hər şeyə əhatə etməsi, gizində, aşkarda ə qeybdə həmçinin görünən hər bir şeyləri əhatə etməsi barəsində ayələr çoxdur. Qaytmaq istəyən qardaşlar Bəqərə surəsi 77-ci, 77 77-ci aya, Nəhl surəsi 19-cu aya, Tövbə surəsi 78-ci aya, Tahə surəsi 110-cu aya, Tövbə surəsi 105-ci aya. Və həmçinin də Hucurət surəsi 18, Əməsəhucurət surəsi 16-cı aya. Həmsinə Allah subhanahu va taala ailərində qeybin açarları yalnız ondadır deyərək müzdərlə e, bildirib və bunlardan yalnız onun xəbər var və bu elm yalnız ondadır. Nəzər ki, ucanlar buyurur ki, İnna Allahi indahu ilmus saati və yunzilul geyth və ya'lamu ma fil arham və ma tadrī nafsun ma za taksibu ghadan O nə tədrir nəfsü bi ay ardin tamut inallaha alim khabir. Həqiqətən o saat haqqında ilm yalnız Allahdadır. Yağışı oyağdırır və bətinlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə, bilə bilməz, heç kəs harada öləcəyini də bilə bilməz. Allah isə şübhəsiz ki, biləndir və xəbərdardır. Yəni məsəl başqa ayədir ki, və induhu mafatihul gaybi la ya'lamuha illa hu. Yəni o, məfəldə və dənizdə, və bir yarpaq düşməyənsə, onu bilir. Və torpağın qaranlıqlarında bir zərrəcik də yoxdur, nə də yaş, nə də quru, yalnız aydın bir kitabda. Gizli əməllər onun yanındadır. Onları yalnız o bilir, o quru və dənizdə nə olduğunu bilir. Onun xəbəri olmadan yerə düşən bir yarpaq belə yoxdur. Yerinin qaranlıqlarında elə bir toxum, elə bir yaş Elə bir quruşə şey yoxdur ki, açıq aydın e, löhül məhfuzda o olmasın. Və faydası üçün deyək ki, qeybin əsərləri 5-dir. Birincisi saat haqqında olan ilm, həmçinin yağışın nə vaxt yağacağı, batinlərdə olan həmçinin kimin sabahına qazanacağı və kimin də harada öləcəyini bilən yalnız Allah subhanahu və təalidir. Əhməd Əlaminəşin qut ruhumeullah bu ism haqqında buyurur ki, aləmlər izman edirlər ki, həqiqətən də bu ism ən böyük möcizəci və ən böyük xəbərdanlıq edəndir. Ona görə də bizlərə vacibdir ki, bu ismə iman gətirək. Əgər həqiqətən də insan bu ismə iman gətirərsə, bu əzəmətli ismin onun doğrudan da qolu üçün, yəni mübarək bir təsirlərini görər. Ona görə insan bu adı unutmasın. Ə, əgər insan, yəni bu adı unutdarsa, özünü həlak etmiş olar. Çünki bilməlidir ki, Allah Sübhana və Teala onun etdiyi hər bir şeyi bilir. İbn Necrə İbrahimullah deməli buyurur ki, ə, yəni bir kişi, yəni bir qadına yaxınlaşmaq istəyir və o əmr eləyir ki, ona əmr eləyir ki, qapılara bağlasın. O bu ona buyurur ki, açıq bir qapı qaldı mı? Bağlanmayan bir qapı qaldı mı? Qadın buyurur ki, bəli. O qapıdır ki, o, o Allahla aramızda olan qapıdır. Və həmən insan ona yaxınlaşmır. Ondan çəkinir. Uzallaq buyurur. Qafır sürənin 19-cu ayədə ya ila mukhaynatil ayuni və ma tukhfis sudur. Allah gözlərin xayincəsinə xayincəsinə baxışının köküstərin nələr gizlətdiyini bilir. Əgər insan bu aya barəsində düşünərsə, fikirləşərsə, həqiqətən də bu aya insan üçün ən böyük bir mövzəci, ən böyük bir ə, yəni xəbərdar edəndir və insanı bir çox şeylərdən ona məna olandır, əngəl olandır. İbnə Kəsir Rəhimuullah bu ayənin təfsir haqqında buyurur ki, Allah subhanahu wa taala bu ayəna elminin tam olduğunu bizlərə xəbər verir və bütün hər bir şeyi əhatə etdiyini bizlərə bildirir. Hətta kiçik və böyük şeyləri, iri və xırda şeyləri, həmsinə ən incə və ən dəqiq şeyləri Allah subhanahu wa taala bilir və elimi bunları əhatə edib və insanların bu şeydən xəbərdar olması onları onları günahlara düşməkdən onları çəkindirir. İnsanlar əgər bu ism haqqını düşünərlərsə, Allahdan haqq ilə həyəliyəllər və haqq ilə Allahdan qorxanlar. Və insan Allahın onun üzərində olan nəzarətini unutmasın. Həqiqətən Allah Sübhana və Taala xeyr və bağışlardan xəbərdardır və onların bilir. Hətta ə, insanın bədəni sağlam olsa da belə. Və köksündə olanları da bilir, ürəyində olanları da bilir. Onun gizində nə varsa Allah subhanu təala hər bir şeyi bilir. Ona görə də əlim ismi fikir versək görərik ki, Allah subhanu təala əməllərdən danışanda, əməllərin mükafatından danışanda Alim İsminə xatırladır. Ona görə ki, insanların qəlbləri oyansın. Və Allah höcəllə bunun qullarını oyadır ki, qəlblərini islah eləsinlər və bunun əhəmiyyətinə varsınlar. Ondan ə, onun ibadətlərinə, ibadətinə rəğbət göstərib və onun çəkindirdiklərindən çəkindirsinlər. Növbəti ismin isə El-Latif və El-Xabir ismindir. Bu isim Qur'an-ı Kərimdə bir çox yerlərdə e, yəni təkrər olaraq keçir. Yəni bu iki isim Qur'an-ı Kərimdə bir çox yerdə yan-yana gəlir. Onlardan biri Allah subhanu və təala A'nam surəsinin 100-cü ayəsində vurur ki: "Lə tudrikuhu l-absar və hu yudrikul-absar və hu l-latiful xabir." Gözəl gözlər onu dərk etmir. O isə gözləri dərk edir. O latifdir, hər şeydən xəbərdardır. Və həmçində Allah Sübhana ve Teala Luğman Suresi 6. ayəsini vurur ki: "Yəbunə innaha intakum misqala habbatin min khardal fatakun fi saqratin aw fi's samawati aw fi'l ard yati biha Allah. İnna Allahı latifun xabir." Luğman hikmətlisi Luğman öz oğluna deyir ki: "Oğlum, gördüyün iş bir xardal dənəsi ağırlığında olsa da, bir qayanın içində yaxud göylərdə Yaxd yerin dibində olsa da Allah onu aşkar edər. Həqiqətən Allah Latifdir, Xəbərdardır. Yaxşıbəs Xabir e, isminin mənasınıdır. Xabir isminin mənası, yəni <coughs> onun elmi, sirləri, qəlblərdə olanları, toxumlarda gizlənənləri, işlərin incəliklərini, zərrələrin dəqiqliklərini bilir bə bunlar hamısı onun elmi sayəsində baş verir. Bu ismin dəlaləti onun eliminə qayıdır. Hansı ki gizli işlərin son dərəcədə incəliyini və xırdalığını öz elmi sayəsində bilir. Bu onu sübut edir ki daha əvvələdir ki, daha öndədirdir ki, onun elmi atsıqva aydın olan işlərdən də xəbərdar olsun. Və biz bundan qabaq yəni demişdik Allah Subhanahu va taalanın ilmi sifətləri onun ilmi hər bir şeyə əhatə eliyib və həmçinin də Allah Subhanahu va taala hər bir şeyi dəqiqliklə incəliklə bilir, onlardan xəbərdardır və hər bir şeyi Allah Subhanahu va taala öz miqdarında qoyub. Bu da təbii ki Allahın yəni ilmi sifətin olması o deməkdir ki Allah hər şeydən xəbərdardır. Amma Latif isminin isə iki mənası var. Birinci mənası xəbir mənasıdır. Yəni xəbərdar olan mənasıdır ki, yəni onun elimi təqiqdir. O qədər dəhildir ki, ürəklərdə, gizlində və sirdə, yəni gizlində olanların, sirdə olanların hamısını bilir. İkinci mənası isə odur ki, Latif isminin öz qullarına Onlara məsləhətli olan şeyləri öz lütfünlə və yaxşılığı ilə bunu hiss etmədən öz qullarına çatdırır. İbrahinə keymü rahimehullah öz nuniyəsində Latif ismi barəsində danışanda o buyurur ki, həqiqətən də Allah qulu lütfkardır və qulu üçün lütfkardır və lütfün ə iki mənası var. Buyuruq İbn Qamrahəmullah lütfün də ə, ə, yəni latif kəlməsinin ə, yəni vəsfinin iki mənası var. Birincisi odur ki, məsələlərin sirlərini təcrübə ilə bilməsi, öz təcrübəsi ilə bilməsi. İkinci isə yaxşılıq yerlərində lütfkar olmasıdır. Yəni məsələlərdə olan O gizli şeyləri, xırdalıqları, incəlikləri bilməsi və ikinci ilsə nədir? Allahın e, yaxşılıq etməsidir. Allahın quluna lütf etməsi onun rəhmətindəndir, onun mərhəmətindəndir. Bu da xüsusi bir mərhəmətdir. Mərhəmətin qula hiss etmənə çatması, yaxud mərhəmətin çatma səbəblərinin səbəblərini qulun hiss etməməsi bu elə ə qula olan qula Allah tərəfindən olan bir lütfdür. Yəni mərhəmət Allahın mərhəmətini qulə hiss etmədən çatır və həm də qul heç bunun səbəblərini hiss, et, hiss etmir, bilmir. E, yəni necə oldu bu şeylər, e, yəni oldu, əmələ gəldi. Təbii ki, bu şeylər hamısı Allah Sübhənə və təalanın lütfünə qayıdır. Necə ki deyilir ki, Allah quluna nütfədir. Yəni Allah Sübhənə və təal onu Yəni himayəsini aldı. Beləcə onu xüsusi olaraq zahiri və batini halını Allah subhanu və təala yaxınlaşdırır və bütün daxili və xarici çətinlikləri ondan uzaqlaşdırır. Əgər Allah subhanu və təala qul üçün xeyir yollarını asanlaşdırırsa və buna və bunun üçün o həmin qula yardım edirsə, artıq Allah subhanu və təala ona lütf etmişdir. Yəni biz burada, yəni birinci Qul lütfün danışdıq, lakin qul üçün olan lütfkarlığ isə daxili deyil, xarici səbəblərlə, yəni qulun öz gücü ilə olmayan, onun xeyri üçün olan səbəblər göndərilirsə, bu artıq qul üçün bir lütfdür. Quranda kəsən Yusifun hadisəsi buna da dəlillərdən biridir. Onun qüdrətində olmayan xarici səbəblərlə onun başına hadisələr gəldi və şonda Onların hər ikisinə, ona və atasına gözəl sonluq nəsib oldu. Bu da Allahın lütfü idi. İşlərin əvvəli, yəni orada e, nəfsə ağrı gəlirdi, çətin gəlirdi, lakin sonluğu ən tərəfdənən sonluq qorulu, faydası da ən böyük fayda oldu. Necə ki, uca Allah Yusuf surəsinin 100-cü ayəsində buyurur ki: "İnna Rabbi latifun limen ye li ma yəşaa." Allah subhanu və təala buyurur ki: "Rəbbim istədiyinə qarşı lütfkardır. Allahın quluna qarşı lütfkar olması, lütf etməsi həqiqətən də geniş bir babdır. Allah Sübhana və Taala istədiyinə e, istədiyinə istə, istədiği şey lütf edir və istədiyi kimsəyə e, lütf eləyir e, və Allah Sübhana və Taala kimlərəsə nəyisə lütf edirsə, Allah ağzı ilə yəni onu o lütfü əhli olanlara onu verir. Həqiqətən də lütf Allah Sübhana və Taala-nın əlindədir. Onu istədiyinə verir və doğrudan da Allah hözrəti elə böyük lütf sahibidir. Yaxşı, Allahın qullarına olan lütflərindən, Allahın qullarını, o qullarına qarşı olan lütfkarlığından Allah eee onları öz lütfü ilə öz himayəsinə alıb. Hansı ki, onları zülmətdən nura çıxardıb. Onlara cahil küfr, bidət, asilik üzülmətindən Allahu Teala onları itayət, iman, ilim nuruna doğru yönəldib. Həmçinin də Allahın qullarına qarşı olan lütfündən Allah Sübhana və Teala onlara, yəni öz eliminə görə <coughs> və qulların məsləhətinə görə Allah Sübhana və Teala onlara ruzular verib. Qulların istəklərinə görə yox Allah Sübhana və Teala yəni Onlara olan məsləhətə görə öz eliminə görə onları ruzləndirib. Qul ola bilsin ki, bir şey istəsin, lakin Allahın verdiyi, yəni o istədiyindən qeyrisi ola bilsin ki, onun üçün daha daha yaxşı olsun, daha üstün olsun. Və bu da təbii ki, Allahın yəni bir şeyi qulun istədiyindən daha üstünlü verməsi qulun heç bunu gözləməmə, heç bir Erdən gözləmədi bir halda ona gəlməsi təbii ki bu e, yəni insana Allah tərəfindən verilmiş bir lütfdür. Nəzər ki oza Allah buyurur: "Allah latifun bi ibadihi yerzuqu man yasha wa hu al-qawiyul aziz." E, Allah öz qullarına qarşı lütfkardır. O istədiyinə ruzi verir. O qüvvətlidir, qüdrətlidir. Və həmçində Allahın qullarına qarşı olan lütfü, yəni Allah qulları müxtəlif e, yəni müsibətlərlə, bəlalarla sınağa çəkib. Ona görə ki insanlar, qullar e, kamilliyə çatsınlar də yəni. Allahın qullarına qarşı olan lütfündən e, yəni o qul ki Allah Sübhənə və təala onu e, yəni islah edici əhl arasında salıb, iman və elimli olan insanların arasına salıb himayəsini salıb həqiqətən də bu insana Allah tərəfindən verilmiş bir lütfdür. Həmçinin insanın xeyirəhəlinin arasında olması və onlardan ədəb, əxlaq götürməsi və saleh valideynlərin arasında böyüməsi və həmçinin də Allahdan qorxan əqrabaların, əqrabalarının olması ünsə salih cəmiyyətdə insanın olması həqiqətən də bu ə, Allah subhənu və təalanın insana verdiyi ən əzəmətli lütflərdən biridir. Və Allah subhənu və təalanın insana verdiyi başqa lütflərdən isə ona halal ruzi verməsi. Yəni insan halal ruzi ilə rahatlanır və həmçinin də insan halal ruzi ilə görürsən ki, ona nə gəlirsə azdolsa da qanə olur. İnsan bilir ki, elhamdülillah Yəni o məqsədi əldə eləyib, Allah Sübhana və Taala ona verir ruzunu, az da olsa belə. Əmsinində bu ruzi onu ibadətdən, elmindən, əmsinə bunları əməl etməkdən onu məşğul eləmir. Əksinə, halal ruzi görürsən ki, onu ibadətlərə, yəni ibadətlərdə səy göstərməyə ona yardımcı olur. Bu da təbii ki, Allah Sübhana və Taala-nın insana verdiyi bir lütfdür. Başqa lütflərdən isə Allah onun ətrafında ə, salih qardaşlar ona salih qardaşlar verib. Salih din qardaşlar verib. Hansı ki, o qardaşlar ki, onlar onu daimən xeyirə yönəldidilər. Onlar təqvaalıdırlar. Həmsinində onu daimən düzgün istiqamətə yönəldidilər. Onu həlak yolundan azmaqdan daimən onu yəni onu uzaq tutdular, onu oradan çəkindirdilər. Və həmsinə biz müsibətlərdən danışdıq. İnsanın başına müsibətlər gəlir, lakin onun burada bəzi fəsl odur ki, bu ona səbr eləsin, hətta o uca dərəcələrə, ali dərəcələrə nail olsun və hətta qəlbində o səbr ləzzətini e, dadmış olsun. Və insan belə olanda görürsən ki, səbr eləyəndə artıq o qurtuluşu gözləyir. Nəzatı gözləyir, çıxış yolunu gözləyir Allah tərəfindən və həminsinə və e, insanın görürsən ki, üzüntüsü, kədəri artıq zəifləməyə başlayır. Elhamdullah onu, e, yəni sanki insan bir növ yavaş-yavaş unudur. Allah tərəfindən yardım gözləyir. Həminsinə bu şeydən insana aktivlik verir. O bu, bu da təbii ki, Allah Sübhana və Taala-nın insana verdiyi bir lütfdür. Ona görə insana vacibdir ki, bu İki ism haqqında düşünsün, tədəbbür eləsin və e, nəfsini, e, yəni daimən nəfsi ilə daimən mübarizə aparsın, cihad eləsin. Hətta həyatında bu ismi, bu iki ismi gerçəkləşdirənlərdən olsun. Və növbəti ism isə Əl-Afu, Əl-Ğafur, Əl-Ğaffar və Ət-Təwwab ismidir. Deməli bu isimlər Quran-ı Kərimdə bir çox yerdə keçir. Deməli العفو والغفور اسمها قندا الله سبحانه وتعالى بوريك فأولئك عسى الله أن يعفو عنهم وكان الله عفوا غفورا والله بس إن شاء الله سن الله أفت عند الباقش الله سبحانه وتعالى ااا غفار غفر اسم وإِنِّي لَغَفَّارٌ لِّمَن تَابَ وَآمَنَ وَعَمِلَ صَالِحًا ثُمَّ اهْتَدَى مən həqiqətən də tövbə edib, iman gətirib, yaxşı işlər görən, sonra da doğru yol tutanlara bağışlayıram. Yəni Allah Sübhana və Taala ət-Təvvab ism-i bərasındə buyurur şəbəqərə surəsinin 160-cı ayədə: "Və anə ət-Təvvabur-Rəhim." Mən tövbələri qəbul edən və rəhimliyəm. Əl-Afu isminin mənası, yəni pislikləri silir, axilliklərdən keçir və ə, və bu isim bağfora yaxındır. Əl-Afu ismi Ghafur isminə yaxındır, lakin ondan daha bəlağətli, daha genişdir. Ə, həqiqətən də uğurran, Əl-Ghafur günahı örtməkdən ibarətdir. Aşan af isə silməkdən xəbər verir. Ona görə də silmək örtməkdən daha genişdir. Təvüb isminin mənası isə, yəni Allah Sübhana və Taala istədiyinin tövbəsini qəbul edir. O kəslər ki, tövbəyə münəffəq olublar. Nəcisə Allah Sübhana ta və Taala buyurur ki, "Təbbə aləyhim li-təbū, inəllahu vət-təwwabur-rahim." Sonra Allah Onlar peşman olmasınlar deyə onların tövbəsini qəbul etdi. Həqiqətən Allah tövbələri qəbul edəndir. Və həmçinin Allah Sübhana və Taala insanı tövbəyə müvəffəq eləyir və həmçində müvəffəq etməsi ilə birlikdə həmçinin tövbələri qəbul eləyir. Zəçə o buyurur: "Və o, qulunun tövbəsini qəbul edən, pisliklərdən bağışlayan və nə etsəniz onu bilən." Qullarının tövbəsini qəbul edən günahlara bağışlayan və sizin nə etdiyinizi bilən odur. Allah subhanu və təala'nın əff etməsi, bağışlaması həmişə var. Həmişə var və gecə və gündüz mövcuddur bu əfv, bağışlanma. Onun bu əffi, məğfirəti bütün məxluqatı əhatə eləyib və həmçində günahları, həmçinin də bütün o işləndən pis əməlləri bu həmişə var. Ona görə uca Allah subhanahu va taala buyurur ki: "İnna Allaha kana afuven gafura." Həqiqətən Allah aff edəndir, bağışlayandır. Və təbii ki, məxluqatda biz görürük ki, təqsirlər var. Onlar günahlar işləyirlər və növbə-növbə günahlar işləyirlər. Lakin Allah subhanahu va taala hətta yəni onlar növbə-növbə günahlar işləsələr də belə görsən ki, Allah onları dərhal cəzalandırmır. O da təbii ki, e, yəni Allahın əff etməsinə görədir, bağışlanması bağışlanmasına görədir. E, Nəzə ki Allah Sübhana və Teala deməli Fatiha surasının 45-ci ayəsində buyurur ki: "Ələ yəxizullahu an-nasi bimə kasəbū mə tərəkə alə zəhrəhə min dəbbətin və lakin yuəxhiruhum ilə əcəlin musammə. Fəizə caə əcələhum fəinnallaha kəna biəbədəhi basira." Əgər Allah insanları etdikləri günahlara görə elə o vaxt cəzalandırsaydı, yer üzərində bir canlı belə sağ qoymazdı. Lakin Allah onlara müəyyən vaxtadək mühlet verir. Onların vaxtları çatanda hər kəsə öz əməlinə görə cəza yaxud da mükafat veriləcəkdir. Allah subhanə və təala onlara yazacaq ya da mükafat verəcək. Şübhəsiz ki, Allah öz qullarını görür. O bu da təbii ki onun əfvinin kamilliyindəndir. Əgər o əfvində kamil olmasaydı, onun əfvində kamillik olmasaydı, həmsində helimliyində kamil olmasaydı, o zaman Allah Sübhana və Taala yer üzərində bir canlı belə sağ qoymazdı. Həmsinə Buxarı müslimdə keçən hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, ə, özü haqqda eşidtiyi pis sözlərə Allahdan daha çox səbr edən bir kimsə, yaxud bir məxluq yoxdur. Belə ki, qulları, bəndələri ona övlad və onun övladı var deyirlər. Yəni onu övlad nisbət eləyirlər. O isə onlara yenə də afiyət və rozi verir. Və Allah Sübhaniyu Teala'nın əfi iki növdür. Birinci növ ümumi əf, ikinci isə xass əfdir. Birinci əf, ümumi əf, bütün cənahkarları, kafirləri və qeyrilərini şamil edib. Hansı ki, onları cəzalandırmır, onlara verilən nemətləri kəsmir. Lakin onlar bununla birlikdə Allahı söyürlər, bundan ona əziyyət verirlər və Allaha şərik qoşurlar və bunun üçün bir çox müxalif əməllər edirlər. Lakin bununla belə Allah Sübhana və Ta ona afiyət verir, onlar verir, onlara ruzi verir, onlara bütün nemətləri çatdırır onlara dünyanı belə verir onlara bu dünyada olan nemətləri verir bu dünyada olan faydalı şeyləri onlara çatdırır və bu da təbii ki onun əfvinə və həninə olmasından görədir və ikinci xüsusi əfvi isə tövbə edənlərə bağışlanma diləyənlərə və dua edən qullarına qarşı olan xüsusi əfvidir həmsinində o kəslər ki, onların başına müsibətlər gəlir, o bununla Allah subhanu və təala'nın əzrini umurlar və həmsinə o kəslər ki, səmimi qəlbdən tövbə edirlər və bilirlər ki, Allah subhanu və təala hər bir günahı bağışlayandır. Yəni istər bu aslıq, istər bu fəsiqlik, istərsə də insan hər hansısa bir küfrə küfr əməl edirsə, Allah subhanu və təaladan bağışlamaq deyirsə Allah əzze vəcəl onu bağışlayır. Və və buna dəlillərdən bir də Allah subhənu və təlanın Zümer surəsindəki 53-cü ayəsidir. Qul ya habə diyəl-lən əşrafu alə anfusihim la taqnatu min rahmatillah. İnallaha yəğfiruz-zünuba cəmiə, innəhu vel-ğafurur-rahim. Qullarımə mənim bu sözümədir ki, ey mənim özlərinə qarşı hətta aşan qullarım Allahın rəhmandan ümidinizi üzməyin. Şübhəsiz ki, Allah bütün günahlara bağışlayır. O, həqiqətən bağışlayandır və rəhəmlidir. Kitab və sünnədə, Quran və sünnədə tövbənin qəbulu haqqında hər hansı bir günah olarsa tövbənin qəbulu haqqında bir çox dəlillər var. Həminlərindən müzərrəd olaraq istighfar barəsində dəlillər var ki, Allah subhanahu wa taala ay qəbirənsən istighafa istighfar eləyəs Allah onun günahlarını bağışlayır və həmçinin onun pis işlərini bağışlayır. Pis işlərindən keçir. Necə ki qudsə hadisdə Allah subhanahu wa taala buyurur ki: "Ey adam oğlu, sən mənə dua etdin və mənə ümid etdin vaxt azan səni bağışlayaram və və sənin yəni günahlarının böyüklüyünə və kiçiliyinə baxmaram. Ey adam oğlu, sənin günahların buludlara çatsa belə sən də məndən bağışlanma diləsən, səni bağışlayaram. Və yəni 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 bir növ günahlarının böyüklüyünə və kiçiliyinə də baxmaram. Ey adam oğlu, oğlu sən mənə yerlər qədər xətalarla gəlib, mənə heç bir şey şərir qoşmamış olsan, şübhəsiz səni yerlər qədər bağışlanma ilə qarşılayaram. Və Allah Sübhana və Taala-nın qula qarşı olan əfrlərindən biri yaxşı aməllərin işlənməsi, salih aməllərin işlənilməsi, bunlar pis aməllərə, xətalara kəffarədir. Necə ki, O cəllallah buyurur: "İnəl hasenatı yuzhibnə sayiat." Həqiqətən də yaxşılıqlar pis işləri silir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni pisliyin ardınca bir yaxşı e, pisliyin ardınca olan yaxşılıq e, pislikdən üstün bir yaxşılıqdır. Həqiqətən də o e, pisliyi silib aparır. Həmişə Allahın əfvindən e, insanın başına müsibətlərin gəlməsi e, canında, övladında, malında bunlar hamsa insanın günahlarına kəffarədir. Və əlhaqısən insan əgər e, yəni səbr eləyərsə və oxu razı qalarsa Səbihi insanlar bunla mükafat qazanmışlar. Və Allah Sübhanahu Teala'nın əfvinin əzəmətliyindən görürük ki, insanlar böyük günahlar edirlər, yəni pis və çirkin əməllər işləyirlər. Laşəlla Sübhanahu Teala yenə ona lütf eləyir və onu görürsən ki, onun kökşünü tövbə üçün açır. Onun tövbəsini qəbul eləyir. Həmsinə Sübhana Allah Allahu Əzə vəcəllə qulunun tövbəsinə sevinir. Əgər qul günahından tövbə edərsə, həqiqətən də Allah Sübhana və Taala zəngindir və tərifə layiqdir. İtaət edənlərin itaəti ona heç bir fayda verməz. Asi qılanların asiliyi isə ona heç bir zərər verə bilməz. Ona görə insana vacibdir ki, insan bu adların mənaları barəsində düşünsün. Həmsinində əbodları həyatında gerçəkləşdirsin, istiqbar etməklə və Allahdan əfv tələb etməklə, tövbədə davamlı olmaqla, Allahın məğfirətinə ümid etmək, Allahın rəhmətindən əlini üzməmək, günahların bağışlanmasından əlini üzməmək və insan bilməlidir ki, Allah Sübhənəhu və təala-ya heç bir günah böyük görünməz, əzəmətli görünməz. Hətta günahlar nə qədər çox olsa da belə, yenə Allah subhanahu va taala istighfar diləyənləri bağışlayır, tövbə edənlərin tövbəsini qəbul eləyir. İnsan nə qədər ki Allah subhanahu va taalan əf tələb eləyir, onun məğfirətini ümid eləyir, həqiqətən də o insan böyük bir xeyrin ayılıb, böyük bir xeyr içindədir. Ona görə buna aid olan hədislərdən biri Yəni qudsəhədistir. Allah Sübhana və Taala deməli buyurur ki, Allahın qullarından biri günah etdi, sonra da Allahım mən günah etdim, günahımı bağışla dedi. Allah Sübhana və Taala buyurur ki, qulum günah elədi və bildi ki, günahı bağışlayan və günaha görə cəzalandıran bir Rəbbi vardır. Sonra qul dönür, təkrar günah işləyir və deyir ki, ey Rəbbim Mən günahımı bağışla. Allah subhanahu va taala buyurur ki, qulum günah etdi. Və bildi ki, günahını bağışlayan və günaha görə cəzalandıran bir Rəbbi var. Sonra qul yenə təkrarlanan günah işləyir və buyurur ki, "Ey Rəbbim, mənim günahımı bağışla." Allah subhanahu va taala buyurur ki, "Qulum günah etdi və bildi ki, günahını bağışlayan və günahu günaha görə cəzalandıran bir Rəbb var." və Allah subhanu təala buyurur ki, sən istədiyinə et, artıq mən səni bağışladım. Yəni insan nə qədər günahından bağışlanma e, diləyirsə Allahdan, Allah onu bağışlayır. Nə qədər insan e, tövbə edirsə, Allah subhanu təala onu bağışlayır. Ona görə də əf, məğfirət qapılarının həqiqətən də sayı çoxdur. Ona görə də ki, əf, məğfirət var, həmişə var. İnsan ona görə daima həmişə günahlarından dərhal bağışlanma diləsin, tövbə eləsin. Və Allah subhanu və təala, yəni əf üçün, məğfurət üçün, yəni biz az öncə dedik, səbəblər qoyub. Əgər bağışlanmaq istəyirsənsə, Allah subhanu və təala sənin üçün səbəblər qoyub. Və dedik ki, onlardan biri də insanın başdan gələn müsibətlər və həmçində e, pislikdən sonra hər hansısa bir xeyr əməli işləməsi Mesələn, yəni məhəmmədin də buna aid dəlillərdən Allah subhanu və təala buyurur ki, "Əniyyə la gəffarun limən təba və əmana və əminə salihə, salihan salihan thumma ihtada." Allah subhanu və təala buyurur ki, mən həqiqətən də tövbə edib, iman gətirib, yaxşı işlər görən, sonra da doğru yolu tutanları bağışlayıram. İnsan tövbə eləyərsə əy kişi şəhniman gətirərsə və doğru yol tutarsa Allah subhanu və təala onu bağışlayar, onu əff edir. Sonra da isə Rəbbimdən istəyirəm ki, o bizi əff edən qullarından eləsin. Subhanekəllahumma hamduka şədo və la ilahə illə əntə əstəğfurukə və töbəyə.